Qara Güruhun 6-cı çağırış parlamentin fəaliyyətinə kölgə salmaq cəhdlərinə şahidlik edirik. Seçki vaxtı parlamentə can atanlar bugün parlamentin nüfuzsuzlaşdırılmasına cəhd edirlər. Baxmayaraq ki, 6-cı çağırış Milli Məclis ən şərəfli və ən mürəkkəb periodlarda layiqli hakimiyyət qolu kimi fəaliyyəti ilə özünü doğrulduq. İndi də növbədən kənar seçkilər hansısa uğursuzluğun, böhranın, məğlubiyyətin yox, möhtərəm prezidentin liderliyində qələbələrdən, uğurlardan doğan reallığın diktəsidir. Eyni zamanda heç şübhəsiz ki, növbədən kənar parlament seçkiləri həm də siyasi sistemin heç bir sosial bazası olmayan, sosial medianın ödənişli paylaşımları hesabına ayaqda qalan antimilli ünsürlərdən, özünü xalqa yaxın, dırnaq arası milli göstərən saxtakarlardan, müstəqilliyə aparan yeganə yol olan Heydər Əliyevin istiqlal yolundan özdə pay çıxarmağa, rol biçməyə çalışan tükənmiş populistlərdən arınması üçün, siyasi sistemimizin təmizlənməsi üçün mühüm mərhələ olacaq.